Qobu və ətraf qəsəbələrdə ayrı-ayrı vətəndaşlara məxsus fərdi yaşayış evlərindən oğurluq edən şəxslər saxlanılıb. Abşeron rayon polis idarəsinin Qobu polis bölməsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Binəqədi rayonu 28 may qəsəbəsində yaşayan Elçin Əhmədov və Yusif Əskərov tutulublar. Bu şəxslər ifadələrində təkcə Abşeron rayonunun kənd və qəsəbələrində 60-a yaxın evdən pul, məişət və qızıl zinət əşyaları oğurladıqlarını bildiriblər. Elçin Əhmədov və Yusif Əskərovun fəaliyyəti bununla da yekunlaşmayıb. Onlar paytaxtın Qaradağ, Binəqədi və Sıraxan rayonlarında da 20-yə yaxın evdən oğurluq etdiklərini etiraf ediblər. Dostum Yusiflə gəzirdik, hansı evdə işıq yanmırdı, evə daxil olurduq. Və raşotka olurdu, raşotkanı qırırdıq, girirdik içəri. Birimiz girirdik, birimiz gözləyirdik. Və pul qızıl çıxırdı, verirdim Yusifə. Yusif aparırdı onu şəhərin mərkəzində, haradasa bir yerdə satırdı. Pula çörürdü, 10 minli qızıl, 2 minli qızıl dəyər-dəyərimizə satırdı, pula çörürdü, onu ikiliyə bölürdük. 4 ildir ki, dostum Elçimlə Abşeron ərazisində 60-a yaxın evdə oğurluq etmişik. 20-yə yaxın da şəhər ərazisində oğurluq etmişik. Raşotkalar qırıb daxil olmuşuq həyət evlərinə. Oradan çıxan qızılları Elçin dostuma dəyər-dəyərimizinə satıb bölmüşük. Faktla bağlı Qobu polis bölməsində toplanan materiallar araşdırılması üçün Abşeron rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Saxlanılan şəxslərin ətraflarında əməliyyat axtarış və istintak tədbirləri davam etdirilir. Nizami Rəsulov, Səbuy Sadiq, Baku TV.